Koy bütün müdürler eşitsin benim bu sözümü. Siz bir numaralı müdürsünüz. Gideyim zaten. Milana! Bir usta. Yedek kayın anasının ayakın razmeni bilen oğlanı denen ki... ...su gelen arka bir de yalan gittik. Что я вас не поняла? Эй, скажи это кайнанасын ноги знает, который это человек. Вода снова принес, пришел. Сметнелин, Таримелин сказал, что вы знаете размер ноги вашей тещи и что вода снова придет. Милана, кедо кайнанасынын плазасына пшик ətə baxan kimi baxana denən ki, quyuya su tökməklə quyu dolmaz. Talib müəllim, Qismət müəllim deyir ki, get o qaynanasının plazasına, pişik ətə baxan kimi baxana denək ki, quyuya su tökməklə quyu dolmaz. Sən də onda get hər səhər qaynanasında quymaq pişirən oğlana denən ki, su aydınlıq getirək. Я вас не понимаю по-русски, пожалуйста. Acaba mesela sen kısmet söz derdim gelme dersen ben de ne nisva ne falan ne falan ne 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 ben şu dostum istiyorsan. Tarım da. Bu ne de? Talih müellim. Talih müellim. Çubuğu. Sakin yandırma kısmet müellimin haberi olmasın. Ne demek? Ben bayaktan sana fikir veririm. Burada boş boş şeylere göre sebleşirsen. Yani çay 35 kapıydı. Ay ışık yanmır, çayın soyuyor. Git şimdi. Yok hayır. Oğlum ben yandırma da. Sana bir tane birinci sual vereceğim. Ha. Necə oldu ki sen müdür oldun? Tutarsan söhbəti. Ben Moskvada qaydanda imkanını qaytdım. Ay sağ ol. Hörmətim oldu, zaftam oldu. Niçin vasibi? Çarpa verin. Ha, indi de git Moskvaya.